Vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Masazırda mərkəzdə Bravo Araz Marketin 200-300 metrliyində, maksimum 300 metrliyində belə bir 3 mərtəbəli keyfiyyətli inşa olunmuş kupçalı həyət evi çəkib təqdim eləyirəm. Açıqlayacağım qiyməti ilkin qiyməti real alıcılar yaxşı endirim olunacaq, təcil olaraq satılır. Deməli, ev sahibinin bir neçə səbəbi var ki, onunla bağlı deməli, yaxşı endirim nəzərdə tutulub. Onlar şəxs səbəblər deyə açıqlamıram. Evin xarici görünüşü bu qaydadadır. Kabançı daşlarla üzlənib. Birinci və ikinci mərtəbə monolit betondur. Evin solu və ön tərəfi yoldur. Sağ tərəflə isə ara məsafəsi gözlənilib. Belə bir xarici görünüşə sahibdir. Kalan və rigerlər vasitəsilə inşa olunub. Bu gördüklərinizin hər biri betondur. Bu hissə qarajdır. 2 maşınlıq qaraj sahəsi var və burada yay mətbəxi də düzəldə bilərsiniz. Santexnik elektrik işləri görülüb. Bura isə bu mərtəbənin sanuzelidir. Belə bir sanuzel hissə. Hörmətli izləyicilər, Masazırda Bravo Araz Market Əli Ağa Vahid heykalının olduqca yaxın bir məsafədə yerləşir. Sənədi kupça çıxarış tam mülkiyyətdir, mərkəz kanalizasiya var. Qazın, suyun, işığın fasiləsiz olduğu bir ərazidir. Burada deməli kombi aparatı quraşdırılacaq. Pilləkən də betonla yığılıb. Gəlin keçək yaşayışlı mərtəbə ilə mən sizi tanış eləyim. Baxın hörmətli izləyicilər, bu binalarla bu evin arası maksimum 250-300 metrdir. Mərkəzə olduqca yaxın bir ərazidədir bu ev, qeyd etdiyim kimi. Bu mərtəbə bütünlüklə istif oldu. Belə bir giriş hissə mövcuddur. Bu mərtəbədə mətbəx, qonaq otağı, sanuzel, ikinci mərtəbədə isə deməli 3 yataq otağı və sanuzel yerləşir. Evin ilkin qiyməti 135 min manatdır. Real alıcılara yaxşı endirim nəzərdə tutulub. Qiymətdən qorxmayın. İlk olaraq onu deyim ki, mərkəzə yaxın çox əla qiymətlə təklif olunan evlərdəndir. Burada torpağın bir sotun qiyməti 35-40 min manatdır. Bu realdır. Hər nə qədər bəlkə də bəziləri üçün fantastik səslənsə də bu əmlak bazarında bu qaydadadır. Onun üçün də evin qiyməti çox əladır və qiymətdən qorxmayın. Yenə də yaxşı endirim olunacaq. Yaxşı endirim nəzərdə tutulub. Gəlin, baxın, bəyənin. Dediyimin şahidi olacaqsınız. Bura ilk mərtəbənin sanuzeli. Pilləkən alt hissəsinə də əlavə əşyalarını yığa bilərsiniz. Hörmətli izləyicilər, burada bütünlüklə betondur. Birinci mərtəbə, ikinci mərtəbədə betondur və ikinci binanın yekununda, mərtəbənin yekununda da beton kəmər atılıb. Belə bir yaşayışın ikinci mərtəbəsi, ümumilikdə üçüncü mərtəbə mövcuddur. Gəlin elə solla davam eləyək. Buradan dama çıxış qoyulub, baxın. Paket kupçalı dövlət ipotekasına yararlı evdir. İlkin qiyməti 135 mindir. Masazırda, mərkəzdə. Real alıcılara yaxşı endirim olunacaq. Əlaqə saxlamağı unutmayın. Bütün materialların ən keyfiyyətlisindən istifadə olunaraq inşa olunmuş möhkəm bir evdir. Buradan sanuzeli göstərim sizə. Bura sanuzel və bura isə evin eyvan sahəsi. Görün necə gözəl hündür ərazidir, hörmətli izləyicilər, baxın. Bu qarşıda gördüyünüz ağ binaların yəni mərkəzi yoldur. Köhnə bələdiyyədə baxın bu gördüyünüz aralı, bu üstü yaşıl binanın düz yanında maşınlar keçən yer mərkəzi yoldur. Və burada qeyd eləyim, baxın bu göy evin yanına qədər asfalt yoldur. O evlə bunun arası 30-40 metrdir. Evin ilkin qiyməti 135 mindir. Masazırda mərkəzdə paket kupçalı evdir. Nömrəmlə əlaqə saxlayın 077 744 36 33. Sağ olun hələlik.